Salam əziz dostlar, dəyərli izləyicilər və hörmətli Zəngilan Qubadlı sakinləri, bu videonu təşəkkür üçün çəkirəm. Nəyə görə? Çünki bu günlər ərzində dəstəyinizi, xoş sözlərinizi, zənglərinizi, mesajlarınızı əsirgəmirsiniz. Minnətdarlığımı bildirirəm hər birinizə tək-tək və bütün bölgələrdən də məni izləyən hər kəsə çox sağ ol deyirəm. Dəyərli izləyici, dəyərli seçici, çox real bir şans yaranıb yenilik üçün və bu sənin əlindədir. Düşünmə ki, hər şey həll olunub və s. Əgər hər şey həll olunmuş olsaydı, bu seçkilər vaxtında keçirilərdi, növbədən kənar yox. Və növbədən kənar parlament seçkisi o deməkdir ki, hazır ki parlament, yəni sonuncu çağırış parlamentdə, belə deyək, işinin öhdəsindən yetərincə gələ bilmədiyi üçün hər hansı bir səbəbdən buraxılıb və yeni simalara, yeni nəfəslərə, yeni insanlara, belə deyək, ehtiyac var parlamentdəki o insanlar ki, doğrudan da xalq onları istəyir. Və sənin bir səsin var. O bir səsi verməklə dəyişikliyə nail ola bilərsən. Düşünmə ki, mən getsəm nə olacaq? Elə məhz sən seçkiyə getməklə, belə deyək, bu seçkinin nəticəsini dəyişə bilərsən. Çünki əgər düşünürsən ki, hər hansı bir neqativ hal və yaxud da saxtakarlıq baş verə bilər, bunun qarşısını almağın yeganə yolu sənin adına olan, sənə aid olan o bülletindən istifadə etməkdir.